Hello little friends. Hello. Bugün biz sizinlə nə edəcəyik kızlar? Hərflərin səslərini paylaşacağıq. Hərflərin səslərini paylaşacağıq. Bəli. İngilis dilində bildiyimiz kimi bir hərfin, bəzi hərflərin bir neçə səsləri var. Yəni bir hərfin bir neçə səsi var. Odur ki, biz bugün onları sizinlə paylaşmaq istəyirik. Diqqətli olun və başlayaq. Kızlar, birinci hərfimiz E hərfidir, düzdür. E hərfinin bir neçə səsi var. Mən sizə ən vaciblərini deyəcəm dostlar və diqqətli olaq. Deməli, bir səsi adında olduğu kimi E səsidir. Adının tələffüzü kimi eyni ilə E səsini verir. Nümunə deyə bilərik hansı sözləri dostlar? Məsələn, ad sözünün tərcüməsi ingiliscəsində nədir? Name, bəli. Name sözü, baxaq necə yazılır. Aha, bu şəkildə yazılır. Bizim hərflərimizin oxusaq, name. Yəni burada E hərfi E səsini verəcək. Name. Okay. Növbəti səsi olacaq Ə səsi. Ən məşhur sözümüz bildiyimiz hansı söz? Apple. Bunu dostlarımızın əminəm ki, hamısı bilir. Və apple sözündə gördüyümüz kimi E hərfinin Ə səsinə rast gəldik. Əminəm ki, bundan qabaq siz apple sözünü görəndə niyə görə orada A yazılıb, yaxud hərfin adı E-dir, lakin Ə kimi tələffüz olunduğunu təəccüblənirdiniz və bundan sonra yadda saxlayın ki, onun Ə deyə səsi olduğu üçün həmən o sözdə apple deyə tələffüz olunacaq. Növbəti bir səsi deyək A, uzun A səsi. Məsələn, incəsənət sözü var. Qızlarımız hansı sözdə? At sözü, düzdür? At sözündə məsələn E hərfinin uzun A kimi tələffüzünə rast gəlmək olar. Aha, növbəti hərfimiz. Gülçən, hansı hərfdir növbəti hərfimiz? B hərfidir. Və B hərfinin dostlar yalnız bir səsi var. O da hansılardır qızlar? B səsi. B yox. B səsidir. Düzdür Günlar? Aha, və B hərfin adı qarışdırmayaq da. Dostlarımızla çaşdırarıq sonra. B hərfin adıdır. Ancaq B isə deməli onun sözlərdəki tələffüzüdür. Yəni səs olaraq B səsini verir. For example, məsələn, banana. Ondan sonra orada nümunədə gördüyümüz kimi ball. Bildiyimiz bütün sözlər. Çanta sözü məsələn. Gültən. Çanta nədir Günar? Bag. Ay, sağ olun. Ondan sonra hansı nümunə deyə bilərik? Yataq sözü. Bed sözündə həmçinin B hərfinin B səsinə rast gəlinir. Növbəti hərfimiz C hərfidir. Və C hərfinin neçə səsi var? İki səsi var. Aha, hansılardır qızlar? K və S. K və S səsləri vardır. Deməli, C hərfinin, C qarışdırmayaq. S yox, C. Mən bu şəkildə yazsam daha dəqiq olar. Aha. C hərfinin iki səsi vardır. S və K səsləri. Yəni, bəzi sözlərin içində biz C hərfinin S oxunuşuna rast gələcək, bəzilərində isə K oxunuşuna rast gələcək. Məsələn, S ilə səslənən sözlərə hansı nümunələr göstərə bilərik? Məsələn, city. City, bəli. Şəhər sözü. Deməli, S ilə tələffüz olunur. K səsinə Country. daha çox sözdə bəli K səsinə rast gəlmək olur. Country, bəli, ölkə sözü. Ondan sonra maşın, car. Əlifbamızda nümunə kimi göstərilən söz nədir orada? Cupcake, bəli. Cake sözünün özü, tort sözü. Deməli, bu sözlərdə cup sözü var, fincan, cap, şapqa. Yəni, daha çox sözlərin içində deməli, K kimi rast gəlmir. Computer sözündə K kimi rast gəlmək olar. Bunları da qarışdırmayaq. Növbəti hərfimiz D hərfidir və D hərfinin
bir dənə səsi var. O da hansıdır? D. D. Yəni tək səsi olan hərflərdən biri də D hərfidir və onun bir dənə səsi var. O da D səsi. For example, draw, şəkil çəkmək. Ondan sonra it nədir? Daha elementar sözlər deyək. Dog sözü, yəni olduğu kimi oxunur, yazılır və olduğu kimi oxunur. Ondan sonra gəlincik sözünü deyək. Doll sözündə həmçinin D hərfinin D səsinə rast gəlinir. Növbəti hərfimiz I hərfidir. Və I hərfinin də 2 səsi olacaq. E və I səsləri. E səsinə deyə bilərik. Məsələn, egg, bəli, yumurta sözü. Ondan sonra elephant şəklimizdə orada verilib, elephant. Sonra qələm sözündə I hərfinin E səsi A. Pen sözündə məsələn, pen şəklində yazılıb. Burada biz I hərfini görürük. Hərfin adı İ'dir. Uzun I kimi. Ancaq sözün içində E səsinə nümunə olaraq deyə bilərik. He. Okay. Oğlan sözünün tərcüməsi. Daha doğrusu burada uzun I kimi tələffüz olunmalıdır. Uzun bir saniyə. Uzun səs kimi tələffüz olunmalıdır dedim və 2 nöqtə qoydum. Niyə görə? Çünki 2 nöqtə deməli səsin uzunluğunu göstərəcək dostlar. Əgər səsin yanında, transkripsiya işarəsinin içində səsin yanında 2 nöqtə görürüksə, bu deməkdir ki, biz həmən səsi uzun tələffüz eləməliyik Gültən. Düzdürmü? Dedik nə? He, oğlan, daha doğrusu oğlan yox, o kişi cinsi, yəni oğlana kişiyə müraciət elədikdə o sözünün tərcüməsi. Sonra she, yəni o əvəzliyinin qadına aid olan, qadın cinsinə aid olan tərcüməsi. Ondan sonra me sözü var, mənə, məni sözünün tərcüməsi. Okay, növbəti hərfimiz Gültən F hərfidir. F hərfinin 2 səsinə rast gələcəyik dostlar. Ancaq ən işlək olanı F səsidir. V yalnız biz of kimi bildiyim, çoxsunuzun of kimi oxuduğu bilirəm sözdür. Orada biz əslində F-nı V kimi tələffüz eləməliyik, əv şəklində tələffüz eləməliyik. Əv və onun birləşmələrində yalnız V kimi rast gəlinəcək. Digər bütün sözlərin içində necə tələffüz olunacaq? F kimi tələffüz olunacaq. For example, flag sözü nə deməkdir? Bayraq deməkdir. Ondan sonra frog sözü qurbağadır. Sonra leaf nə deməkdir? Yarpaqdır. Yaxşı. Bu sözlər balıq sözünü deyə bilərik, düzdür? Fish sözü. Fine sözü gözəl, düzdür. Növbəti hərfimiz G hərfidir. G hərfinin də əksər hallarda 2 səsinə rast gəlinir. C və Q səslərinə, düzdür? Bəli. C səsinə nümunə o qədər çox deyil uşaqlar. Yəni az işlənən səsidir, C səsi. Məsələn, deyə bilərik. Yox, qarışdırmayaq. Cəm C hərfinin səsidir. İdman zalı sözü var. Gym sözü, idman zalı sözünün tərcüməsi gym sözündə bu hərfin C səsinə rast gəlmək olar. Daha çox işlənir Q kimi və bir də G kimi, yəni bizim G səsimiz kimi tələffüz olunur sözlərin içində. Q kimi məsələn çanta sözünün içində var. Bag, bildiyimiz çanta sözü. B-A-G bu şəkildə yazılır bizim hərflərlə tələffüz eləsək və bag kimi tələffüz olunacaq. G səsinə oyun sözü məsələn, game sözü, qız, girl sözlərini nümunə göstərmək olar. Okay, növbəti hərfimiz dostlar H hərfidir. H hərfi uzaqdan sizə qəliz görsənə bilər, deyilişi qəliz görsənə bilər. Lakin o hərfin sadəcə adıdır H dostlar. Tələffüsü isə
Azərbaycan dilində olduğu kimi necə tələffüz olunur? Hı kimi tələffüz olunur və bütün sözlərin də içində biz ona hı kimi rast gələcəyik. Yəni hı səsi ilə tələffüz olunacaq. For example, hen, sonra house, sonra hat. Sözlərin tərcümələrini deyək dostlarımıza. Hen nə oldu? Toyuq, house, ev, sonra Eyni zamanda home da, okay. Home da ev deməkdir, düzdür. Burada da H hərfi var. Sonra bir də head dedik. head, bəli, Baş. nədir? Baş sözünün tərcüməsi. Hand, əl deməkdir, düzdür. Növbəti hərfimiz olacaq. Ay. Ay hərfi. Ay hərfinin də adı ilə eyni olan ay səsinə, düzdür qızlar? Və siz oradan görmək rahatdır. Aha, ay səsinə və i səsinə rast gələ bilərik. Ay sözünə bizə ən çox tanış olan hansı sözlə rast gəlirik? Ice cream. Yox, ice creamdə də var. Yəni ən çox işlətdiyimiz söz I am a girl, I am a pupil. Ay sözünün içində eyni ilə deməli ay hərfinin ay səsinə rast gəlirik və ay nə deməkdir? Mən deməkdir uşaqlar. Yəni hərfin böyük formasının yazılışı ilə mən sözünün tərcüməsi üst-üstə düşür eyni ilə və ay kimi tələffüz olunur. İ kimi tələffüz olunan sözlərdən deyək dostlarımıza. Məsələn, fish olabilir. Fish sözünün içində bəli var. Eyni ilə i yazılır, i oxunur. Sonra böyük sözü, big sözü, Sonra kiçik, little, dodaq sözü, lip. lip sözündə bəli i səsinə rast gələ bilərik. Növbəti hərfimiz Gültən C-dir, düzdür? Aha, C hərfinin bir dənə səsi var. O da hansı səs? C səsi. Aha, bayaq qarışdırdığınız nümunələr buna aiddir deyə olaraq. Jacket. Cəm deməkdir, nə? Mürəbbə, düzdür? Jacket bildiyimiz jacket sözü. Növbəti hərfimiz K hərfidir. K hərfinin bir dənə səsi var, o da K səsi. Yəni, bütün sözlərin içində K kimi oxuyacaq bu hərfi. For example, Məsələn, Kate. Kate adam adının Kite. deyilişi. Kite. Yox, karətdə C hərfidir Gültən. Diqqətli olaq. Baxın uşaqlar. C hərfinin K səsi ilə K hərfinin K səsini qarışdırmayın. Biz fikir verməliyik nəyə? Yazılışlarına. Gültən hələ ikinci sinfi bitirdiyinə görə bəzən onları qarışdırır. Yəni hələ şifahi şəkildə öyrəndiyinə görə qarışdırır. Ancaq yazılışı öyrəndikdən sonra artıq siz diqqətli olmalısınız ki, sözün yazılışına baxacaqsınız. Orada hansı hərf verilibsə, o hərfin səsinə uyğun tələffüz eləməlisiniz sözləri. Məsələn, kral sözü var. Kral. King sözü yadınızdan çıxır. King. King sözündə də K hərfinin. Dostlarımız, bugünlük bu qədər. Yarısını tamamladıq hərflərimizin səslərinin, deyilişlərini və gələn dərsdə digər yarı hissəsini sizinlə paylaşacağıq. Bizimlə qalın, sağ olun dostlar. Goodbye.